Hörmətli dostlar, əziz Regional İnkişaf İctimai Birliyinin üzvləri, sizi birliyin fəaliyyətinə başlamasına 10 illik yubileyi münasibəti ilə səmimi qəlbdən təbrik edirik. Regional İnkişaf İctimai Birliyi bu illər ərzində ölkəmizin müxtəlif bölgələrində həyata keçirtdiyi layihələrə, gənclərin və könüllülərin potensialının üzə çıxarılmasına mühüm töhfələr vermişdir. Regional İnkişaf İctimai Birliyi xüsusilə həyata keçirdiyi ekoloji və iqlim yönümlü layihələr, maarifləndirmə təşəbbüsləri və ağac əkmə aksiyaları ilə gəncləri bu prosesə fəal şəkildə cəlb edərək onları ictimai fəallığa təşviq etmişdir. Xüsusilə COP29 hazırlığı və tədbirin təşkili dövründə Regional İnkişaf İctimai Birliyinin komandası maarifləndirmə, könüllülük və ictimai iştirakçılıq sahəsindəki fəal rolu ilə iqlim gündəliyin irəli aparılmasına mühüm töhfə vermişdir. Əminəm ki, birlik qarşıdakı dövrdə də innovativ yanaşmalar, geniş miqyaslı layihələr və beynəlxalq əməkdaşlıq imkanları ilə fəaliyyətini daha da genişləndirərək ekoloji şuurun artırılmasına töhfə verməyə davam edəcəkdir. Bu əlamətdar gün münasibəti ilə birliyin əməkdaşlarına, tərəfdaşlarına və minlərlə könüllüsünə təşəkkürümüzü bildiririk. Yeni uğurlar və nailiyyətlər arzulayırıq.